Bakı Şəhər İcra Hakimiyyəti Milli Şuranın mitinglə bağlı müraciətinə müsbət cavab verdi. Ancaq bu müsbət cavab Milli Şuranı heç də qane etməyib. Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Güldəkin Hacıbəyli kanalımıza verdiyi açıqlamasında deyib ki, Bakı Meriyasının bu qərarı ilə razılaşmırıq və bizim hakimiyyətə edə biləcəyimiz ən böyük güzəşt mitingi məhsul stadionunda keçirməkdir. Bildiyiniz kimi, biz Bakı şəhərinin hüdudları çərçivəsində iki yeri də miting keçirməsinə bağlı Bakı Şəhər İcra Hakimiyyətinə müraciət etmişdik. Bu yerlər 28 metro stansiyasının ətrafında olan meydan, Cəfər Cabbarlının heykəli olan meydandı, ikinci yer isə məhsul stadionuydu və biz bildirmişdik ki, bizim hakimiyyətə gedə biləcəyimiz ən böyük güzəşt məhsul stadionundan yenidən qayıtmaqdır. Yasamalı rayon ərazisində şəhərin mərkəzindən kifayət qədər uzaq bir ərazidə olan meydandı, amma yenə də biz oranı kompromis variant kimi nəzərdə keçirmişdik. Ancaq eyni zamanda Milli Şuranın ilkin qərarı da var idi ki, əgər Azərbaycan hakimiyyəti bizə bu yerlərdən birini verməsə və ya başqa üçüncü ağlabatan bir yer təklif etməsə, biz 28 may ərazisində deməli aksiya keçirəcəyik, çünki bu bizim konstitusion hüququmuzdur. Gültəkin Hacıbəylinin sözlərinə görə mitinglə bağlı Milli Şuranın ilkin qərarı artıq bəllidir. Sabahsa yekun qərar veriləcək və bu qərar 28 may metrosu ərazisində miting keçirməklə bağlı olacaq. Milli Şuranın bu barədə ilkin qərarı var, 28 mayda aksiya olacaq. Ancaq yekun qərar da sabah koordinasiya mərkəzinin iclasında qəbul ediləcək. Əminəm ki, yəni bu qərar da fərqli olmayacaq. Yəni istənilən halda Milli Şura 28 may deməli rayonunda ərazisində miting keçirməyə israrlıdır. Bu bizim konstitusion hüququmuzdur və bu konstitusion hüququmuzun bərpasına çalışırıq. Linebet, dünya üzrə ən yaxşı idman məcunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosiped yarışlarından qaydasız döyüşlərə, futboldan xokkeyə kimi özünə idman həqiqi bilgisi sayırsansə, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linkə tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100% bonus əldə edir.